Sabahın hava proqnozu açıqlandı. Sabah Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Lakin səhər yarımadanın bəzi yerlərində az çiskinli olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi ilə gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Havanın temperaturu gecə 16-19 dərəcə isti, gündüz 21-23 dərəcə isti olacaq. Bakıda gecə 17-19 dərəcə isti, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycan rayonlarında əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi şərq rayonlarında az yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15 dərəcə isti, gündüz 25-30 dərəcə isti. Dağlarda gecə 4-7 isti.